Azerbaycan Milli Petrol Şirketi Sokar, İsviçre'de ilk benzinliğini hizmete açtı. Enerji pazarına merhaba diyen Sokar'ın istasyon açılışına ilgi büyük oldu. Möglichen Aufgaben hier an der Stelle ganz ganz herzlich danken und für Ihren riesigen Einsatz einen großen Applaus einfordern. Sokar Yönetim Kurulu Başkanı Rovank Abdullayev, İsviçre Enerji Bakanlığı Baş Müsteşarı Sriniman, Azerbaycan İsviçre Büyükelçisi Ekrem Zeynallı ve Migros CEO'su Herbert Bolliger açılışta hazır bulundu. Açılışta konuşan Sokar Yönetim Kurulu Başkanı Abdullayev, tüm ESO çalışanlarına karşı yükümlülüklerini yerine getireceklerini söyledi. Azerbaycan'ın İsviçre Büyükelçisi Ekrem Zeynallı, açılışı mikrofonlarımıza değerlendirdi. Sayın Büyükelçim, İsviçre'de bugün çok güzel bir gün. Azerbaycan için, Azeriler için, İsviçre'de yaşayan Türkler için, Azeriler için, hepimiz için çok güzel ve çok gurur verici bir gün. Bugün neler söylemek isterdiniz? Nasıl hissediyorsunuz kendinizi? Elbette ben sizin söylediğiniz bu fikirle tamamıyla razıyam, bölüşürüm bu fikri. Bugün Azerbaycan-İsveçre münasibetlerinde çok büyük alametler bir gündü. Bugün İsveçre'de Azerbaycan'a məxsus Sokar şirkətinin ilk yanacaq doldurma məntəqəsini biz açılış mərasimində iştirak edirik. Siz çıxışlarda da qeyd etdiniz, eşitdiniz ki, bütün çıxışçılar, onlar Azərbaycanın İsveçrə enerji bazarına daxil olmasını çox yüksək qiymətləndirdilər və Azərbaycanı sürətlə inkişaf edən bir ölkə kimi xarakterizə etdilər və biz bundan çox məmnun olduq və qeyd etmək istəyirəm ki, bugünkü bu uğurlarımızın səbəbi təbii ki, Azərbaycanla İsveçrə arasında iqtisadi, siyasi sahədə təşəkkül tapmış münasibətlər böyük rol oynayıbdır iqtisadi sahədə əməkdaşlığımız üçün və təbii ki, bundan sonra iqtisadi sahədə əldə olunacaq uğurlar da siyasi münasibətlərin möhkəmləndirilməsinə və daha da dərinləşməsinə xidmət edəcəkdir. Mən də fürsətdən istifadə edərək bütün azərbaycanlıları, bizim uğurumuza sevilən İsveçrədə yaşayan bütün türkləri təbrik edirəm bu əlamətlər gün münasibəti ilə. Sokar firması ile Azerbaycan aslında İsviçre'ye değil bütün Avrupa'ya girdi, piyasasına, enerji piyasasına girdi. Tabii ki İsviçre enerji bazarına dahil olmak Avrupa enerji bazarına bir kapı rol oynayacak ve tabii ki Azerbaycan uzun illerdir ki Avrupa ile enerji sahasında əməkdaşlıq eləyir. Sadece olarak bugün Sokar'ın ilk yanacak doldurma məntəqəsinin açılması artıq enerji sahəsində növbəti uğurun bir bariz göstəricisidir. Təbii ki, buna yalnız sevinirik.